Mən bu şeirimi yaxın dostum Kərbəlayı Rasimə hədiyyə olaraq yazmışam. Dünya haqsızlıq əlində. Bir böyük bəla gəlir. Bəşər də nalə edir, qiyamətdən səda gəlir. Hər kim uydu şeytana, günah eləyir nə qədər. Əməli ilə eləyir, gör nə qədər ömrü hədər. Elə ki, hiss eləyir həyatında qüssə kədər, o zaman həmən kəsin yaddaşına xuda gəlir. Bu qədər çətindir ki, xeyri ayırmaq şərdən. Əməli salih olaq biz, qorxmayaq məhşərdən. Oxu İncili. Xəbər var İsa Peyğəmbərdən, Allahın izni ilə Mühəmməd Mustafa gəlir. Cahili qani edən fani həyat sevdasıdır. Mümini müdrik edən tanrısıdır, mövlasıdır. Nə Ömərdir, nə də Osman, bu gələn başqasıdır. Allahın şiiridir o, Əliyə Mürtəza gəlir. 3 yaşlı Rüqəyyə sanki Zəhraya bənzərdir. Atası İmam Hüseyn cihada rəhbərdir. Demə oxlanmış körpə kimdir? Əli Əsxərdir. Kərbəla çöllərinə Hüseyn-i Binəva gəlir. Dünya haqsızlıq əlində. Bir böyük bəla gəlir. Bəşər də nalə edir. Qiyamətdən səda gəlir. Həsrət ilə qəlbimi dağlayıram Hüseyn üçün. Sinəmə qəm daşını bağlayıram Hüseyn üçün. İldə 1000 kəs ən azı ağlayıram Hüseyn üçün. Durmadan xəyalıma Seyid-i Şüəda gəlir. Baxanda ağlayıram bu millətin əhvalına. Çoxları adət edib falçılar baxsın falına. Bu dövrdə haqqı danmaq çevrilib dəb halına. Ən öndə yalan gəlir, şər gəlir, iftira gəlir. Oxumaq asan iş deyil bu həyat məktəbini. Bəzi vaxt anlamıram mən bir işin mətləbini. Görürsən yaxşı adamdır, satıb öz məzhəbini. Ömrünün səhifəsinə pozulmayan xəta gəlir. Dünya haqsızlıq əlində. Bir böyük bəla gəlir. Bəşər də nalə edir. Qiyamətdən səda gəlir. Qazancı haram olan kəsin ruzusu kəm olar. O haram xəstəsidir. Haram görər, xürrəm olar. Gecə dindən danışar, ertəsi gün lül dəm olar. Bu da azmış kimi ağlına çox ixtira gəlir. Bəzən insan görürəm, ailəsi var, külfəti var. Digər ki, həmin kəsin öz arzusu, niyyəti var. Əyalının bu kəsə sevgisi, məhəbbəti var. O bir özgəsi ilə hər gün edib zina gəlir. Nahid, düşmən olginan yalancı xainlər üçün. Bəşərə zərbə vuran ziyankar sakinlər üçün. Madam ki bu şeiri yazmış oldum möminlər üçün, o zaman arxayın ol, xəstə canıma şəfa gəlir. Dünya haqsızlıq əlində. Bir böyük bəla gəlir. Bəşər də nalə edir. Qiyamətdən səda gəlir. Bəşər də nalə edir. Qiyamətdən səda gəlir.